Əbəs yerə deməyiblər. Bağa baxarsan, bağ olar, baxmazsan, dağ olar. Bağa yaxşı qulluq edən təsərrüfatçılar çəkdikləri zəhmətin bəhrəsini görürlər. Hər il 1000 tonlarla məhsul toplayan fermerlər noyabr ayından bu günə kimi 2850 ton məhsul yığıblar. Hazırda portağal yığımı yekunlaşmaq üzrədir. Portağalı biz noyabr ayının sonundan başlayaraq dəririk. Portağal elə bir meyvədir ki, onu ağacda saxlamaq da olur. Yəni yanvar ayına kimi də saxlamaq olur. Tərəvətini itirmir. Artıq məhsullar yığılıb. Bu portağalın son yığımıdır. Çünki məhsulun yığımı əsasən noyabrın portağal məhsulunun yığımı noyabrın ortalarında başlayır, dekabrın axırları üçün başa çatmalıdır. Bağbanlar Vaşinqton sortuna üstünlük verirlər. Bu portağal xoşətrə, dada malik olması və suluğuna görə seçilir. Qiymətlərə gəldikdə isə ölçüsünə görə dəyişir. Yerində məhsulu 1 manat, 1 manat 50 qəpiyə satan bağbanlar portağalı ambarda xüsusi usulla saxlayıb qış və payız aylarında daha sərfəli qiymətə satırlar. Demək, əsasən bizdə bu məhsul rentabildir. Deyək ki, respublika bazarlarında buna ehtiyac daha çoxdur. Bu da deyək ki, bazarlara aparmaq üçün şərait yaradılır. Yaxşı olar ki, bizim məhsulumuz xarici bazarlara çıxsın, xüsusən də bizim böyük qonşumuz olan Rusiya bazarına çıxsa, bu məhsulun qiyməti daha da əlverişli olar. Hissə-hissə satırıq, yəni müəyyən hissəsini ağacdan dərib veririk, müəyyən hissəsini ambara yığırıq. Satışı Azərbaycan Respublikasının bazarlarında olur və bir də gəlib buradan alıb aparırlar. Ötən il Astara rayonunda 372 hektar portağal bağlarından 2542 ton meyvə yığılıb. Bu il isə portağalın əkin sayısı 39,8 hektar artırılaraq 411,7 hektara çatdırılıb. Bağlardan 3000 tona yaxın məhsulun yığılması gözlənilir.